başla zərbə. Top bizdədir hələ ki. Eba topa nəzarət özündə saxlayır. Eba zərbəsi. Top qapıda aralı keçir. Julian Eba hesab açıla bilərdi. Oyunun 9-cu dəqiqəsi. Çox yaxşı yerinə yetirdi Cəmiz. Daha doğrusu zərbəni həqiqətən yaxşı rahatladı, yaxşı qəbul etdi. Və fikir verirsən səbəbi sanki imkan verir daha çox futbolçuları ki, belə imkanlar. Top bir daha izləyək. Baxmıram tamaşaçı. Boşdur Eba. Topu qəbul etdi. Çox gözəl. Texniki cəhətdən müdafiəçi də heç edə bilmədi. Sadəcə izlədi onu. İlk təhlükəli hücum, ilk təhlükəli zərbə komanda gəldi. Sıra ötürmə verir amma. İki topa da ona ötürməsi. Rizaq Qurbanov qapı qarşısına ötürmə verir amma. Orada heç kim yox idi. Dario Federico'nun dalıqla keçdi. Əvvəlki gözəl hərəkət. Mamahus dalıqla keçdi. Dario Federico. Budur növbəti dəfə əmin olsun. Təkrarını izləyirik. Jinho Zobanın qapıya zərbə amma. Qapıda aralı keçir. Jinho Zobanın qapıya zərbə amma. Qapıda aralı keçir. Elə topla istiqamətlənəndə, elə topla irəliyəndə dərhal oxun. Amma zərbəsi bir qədər də yaxşı alına bilərdi. Yəni daha yaxşı ola bilərdi zərbəsi. Bir daha izləyirik. Təhlükəli bir zərbə və daha izləyirik Tural Axmudovun zərbəsini. Təhlükəli bir zərbə və qapıcı. Yaxşı oynuyor bu epizodda. Axır ki, biz çərçiviyə izləyirik Tural Axmudovun zərbəsini. Təhlükəli bir zərbə və qapıcı. Yaxşı oynuyor bu epizodda. Axır ki, biz çərçiviyə gedən bir zərbə izləyirik Tural Axmudovun zərbəsini. Təhlükəli bir zərbə və qapıcı. Yaxşı oynuyor bu epizodda. Axır ki, biz çərçiviyə gedən bir zərbə izləyirik. Qapıya zərbə amma top müdafiəçidir. Hücumunu davam etdirəcək Federico, qapıya zərbə amma top müdafiəçidir. Yox, bu cür aşırma zərbələri belə qüvvətlə vurmurlar. Daha bir hücumumuz bir nəticə vermədi. Qapının uzaq küncünü düşünmüşdü Serginho, amma daha incə bir zərbə lazım idi. Yəni burada təbii ki, əl-on yox idi, top rəqibin ayağına dəymişdi. Budur Serginho. Top. Və artıq rəqib komanda 2 hücumçulu sistemindən 1 hücumçulu sistemə keçir.